Özüşüzde sübut elədiniz ki, Qoran qoydular qəhrəmandır. Nədir danışırdılar, belə də var. Ona görə də mən bütün bax sizin kimi qəhrəman oğlu yetişdirdiyinə görə bu ailənin başçısı Aqsaqqala mən minnətdarlıq edirəm. Dövlətçiliyin keşiyində duran adamsınız. Bu erməni faşistlərinə qarşı bu müharibədə belə cəngavərlik nümayiş elətdiribsiniz. Və Respublikanın ən ali mükafatına layiq görülmüşsünüz. Möhtərəm Cənab Prezident, Ali Başkomandan kimi sizin zəhmətinizi yüksək dəyərləndirir. Respublikamızın, dövlətimizin ən ali mükafatlarının birini sizə təltif edib. Bu tək sizə yox, bütün Goranboylulara olan dəyərdir. Bütün elimizə, bütün obamıza, bütün xalqımıza verilən dəyərdir. Və siz əmin olun ki, həmin günlərdə biz çox, burada da çox gərgin yaşayırdıq, gərginlik keçirdirdik. Həm ön cəhbədə, həm arxa cəhbədə bütün Qoran qoyunlar hamı səfərbər olunmuşdu. Qadınlı, kişili, körpəli, qocalı hamı Bakıda, Şəkidə, digər yerlərdə, hətta Rusiyada yaşayan Qoran qoyunlar hamı geri qayıtmışdı. İllər boyudur qapıları açılmayan evlərə adamlar girmişdi, oturmuşdu evində. İşığın yandırmışdı ki, küçədən keçən deməsin ki, Qoran qoyulu evin boyu qaçıb gedir. Ama belə cəsarət, belə mərdlik, belə rəşadətlik və Allah bütün şəhidlərimizi rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Şəhidlərimizin dəfni də bütün qayda qanunla, müsəlman qayda qanunu ilə, elin dəbi ilə, elin adəti ilə, bütün o müharibənin, o gərgin vaxtı. Biz hamımız bütün şəhidlərimizi böyük hörmətlə, etiramla, qayda qanunla, bizim hörmətli axındımızın iştirakı ilə, onun qayda qanunlara riayət eləməsi ilə həm qarşılayırdıq, həm də dəfn edirdik. Əslində, çox təhlükəli bir dövr idi. Ancaq hər dəfində, siz şəkillərdən də görmüş olarsınız, bəlkə bir 5 min adam iştirak edirdi, 3 min adam iştirak edirdi, ən az halda 1000 adam iştirak edirdi. Öyle də bu İkinci düşmən yanımızda olu-olu da bu pandemiya ilə bağlı bu düşmən yanımızda olu-olu. Yəni, bütün Qoran qoyunlar səfərbər olmuşdur. Bütün Qoran qoyunlar bu işə ürəklə, Cənab Prezidentin siyasəti ətrafında sıx birləşmişdilər. Çox alçaqdan uçdu. Sonra biz Fəxralıya gedəndə bizim bu dərkəsdə xidmətlə məşğul olanlar deyirdi ki, zaman küçəklə aparmaq olmaz, qəbri dəfnə gedirdi, şəhidi dəfn eləmək. Ancaq cəmaat bir nəfər kimi ölmək görmədik. Yəni bizim başımızın üstündən raketlər partlayırdı. Yazıdadır da orxan hansı oyunlar vardı. Ancaq bütün bana baxmayaraq biz bütün bu tədbirlərdə faallıq nümayiş elətdirdik. Bütün şəhid qəbirləri qayda qanunla mən sizə əmin edeyim ki, rayonumuzda olan o qəbristü abidələrin qurulmasında bizim hörmətli Ağarlar müəllimin, hörmətli Anar müəllimin, hamının xidməti olub, hamının zəhməti olub, əsas zəhmət görən boylularım olub. Bunu hamını bizə kömək edib, kənarda olanlarımızda, yaxınlarımızda, sahibkarlarda, iş adamları. İndi Ağarlıqda Cənab Prezident günlə İsrail'in görüşündə də siz də iştirak edirdiniz, orada da hərbiçilərlə görüşündə. Yəni, vahid komandanlıq, hamı bir bayraq altında birləşdi. Ona görə 30 ildən artıq düşmən taxtağı altında olan torpaqlarımız geri qayıtdı. Şuşada indi siz orada o döyüşlərdə birbaşa iştirakçı olubsunuz. Top atılmadan, mərmi atılmadan, Şuşanın tarixi dağıdılmadan Cənab Prezidentin rəhbərliyi ilə və sizin iştirakınızla o Şuşa şəhəri də bizə qayıtdı və bugün orada Cənab Prezidentin rəhbərliyi ilə çox ciddi işlər aparılır. Tək Şuşada yox, Cənab Prezident ilə Ada Universitetindəki görüşündən mən izləyib sizdə Qarabağın bərpası ilə bağlı çox ciddi mesajlar verdi, çox ciddi layihələrin olacağı Laçın rayonunda aeroportun tikilməsini dedi Cənab Prezident. Bu çox, çox ciddi məsələdir, çox strateji əhəmiyyət kəsb edən bir məsələdir. Hesab edirik ki, bugün burada yolların tikintisi 3500 metre hündürlüyü də Kəlbəcərdə deyil, dağları yarıb tünel yolu ilə ora yollar tikiləcək. Yəni, bütün bunlar hesab edirəm ki, Qarabağ Azərbaycanın dilbər güşəsi olmuşdur, rəhmətli Ulu Öndər Heydər Əliyevin vaxtında.
Sovetler Birliği'nde Azerbaycan'a rehberliği elədiyi dövrlərdə və yenə bu formada bərpa olunacaq. Bugün Cənab Prezidentin rəhbərliyi ilə və biz görən boylular da xoşbaxtdır ki, o torpaqların geri qaytarılmasında birincilər sırasında olmuşuq və ən ali mükafatdan biri də bizim rayona gəlir. Bizim rayonda çoxlu mükafatçılarımız var, döyüşdə fərqlənməz, xidmətlərinə görə fərqlənən əskərlərimiz, zabitlərimiz və digər yüksək rütbəli, yüksək kimli zabitlərimiz var. Ancaq sizdə olan mükafat ən alisidir. Ona görə mən bir daha möhtərəm Cənab Prezidentə də bütün görən boylular adından çox sağ ol deyirəm. Allah onu qorusun. Zəhməti dəyərləndirdi, xidməti dəyərləndirdi. Və sevinirəm ona ötürü ki, bu ən ali qələbəndə, ən ali mükafatda biz görən boylularının da payı var. Mən bir daha təbrik edirəm, sizə uğurlar arzulayıram bütün rayonun rəhbər şəxsləri adından, bütün yoran boyunlar adından mən sizi təbrik edirəm, sizə uğurlar arzulayıram. Aqsaqqalda ucaqsız, tək aqsaqqallı yox, bütün yoran boyunları ucaqsız. Elə, elə. Uğurlar, çox sağ olun. Mən sizə kökünüzə şərəf gətirdi, mahalımızda hörmətimiz artdı. Allah şükür, yani bizim yerlə bir rəisi işimiz olmuyor indiyə qədər. Həmişə atamızın ünvanını gözləməyə çalışmışıq ki, o onun ünvanına xərəc gəlməsin. Hər adımıza diqqət yetirmişik. Bu balamız da bizi zirvələrə qaldırdı. Allah hamın balasını, hər kəsin balasını bulsun. Amma mən də sizin sözünün qüvvəti onu demək istəyirəm. Bu qələbədə prezidentin o fədakarlığın hesabı oldu. Onu hamımız gördük. O ruh vermək. Ona görə də orduda cəsarət oldu. Allah cənab prezidentə mən ona rəğbətim birə min artdı. Yəni, siyasətə mən qarşılanıb olmamışım iş vaxt. Amma onun hərəkətdən gördüm, nəsil kişi hərəkət elədi, belə əsl sərkərin hərəkət elədi. Əgər icazə versəniz onun bir şeirini deyərəm. Buyur. Burada hamımız canlı yerik, biraz onlar burada. Baş ağrısı olmasın sizin için. Deyir ki, ana vətən sənə oğul deyəcək. Qaytardın torpağın Azərbaycanın. Düşmən iki əllə başın döyəcək. Gördükcə xoş çağın Azərbaycanın. Sən heydər olsan, kamalın dərin. Gəldin öhdəsindən ağır işlərin. Dağıtdın yuvasın ermənilərin. Yandırdın çırağın Azərbaycanın. Əydin diz çöktürdün, səy başın yanır. Qan içən faşistin, töküldü qanı. Oldun Qarabağını, ucaqdın bayrağına, Azərbaycanın. Atana, anana rəhmət qazandın. Hər qəlbdə məhəbbət, rəğbət qazandın. Dünyada şan-şöhrət, hörmət qazandın. Yaydın səs sorağına, Azərbaycanın. 30 il dinmədi könlümün sazı. Qarlı qışa döndü ömrümün yazı, Salih oğlu səndən çox qaldı razı, aldın Qarabağın Azərbaycanın, qaytardın torpağın Azərbaycanın. Allah onun köməyi olsun. Allah köməyi olsun. Çox sağ olun, bax bu səmimi, dəyərli fikirlərinizi.